21 noyabr tarixində Ermənistandan biz sülh müqaviləsinə bağlı növbəti təkliflər paketini alan gün Xarici İşlər Nazirliyinin bir açıqlaması oldu. Və açıqlamada biz o cümlədən onu da qeyd etdik ki, danışıqlar prosesi, fiziki görüşlər onlar üçüncü tərəflərin girovuna çevrilməməlidir. Ona görə bizim təklifimiz ondan ibarətdir ki, biz ya neytral üçüncü ölkədə görüşə bilərik və biz buna hazırıq və yaxud Ermənistan-Azərbaycan dövlət sərhədində. Bu təklifi də siz qeyd etdiyiniz təkliflə tam üst-üstə düşməsə də belə, ancaq haradasa ona yaxın bir təklif tərəfimizdən səslənib ki, necə ki, deyək ki, delimitasiya üzrə komissiya artıq iki dəfə görüşüb və bu normalda keçib. Prinsip itibarilə hər hansı bir həssaslıq yaratmamaq şərti ilə Ermənistan-Azərbaycan Xarici İşlər Nazirləri və nümayəndə heyətləri də dövlət sərhədində görüşə bilər. Belə bir təklif tərəfimizdən səslənib. Vaxt uyğun olduğu zaman Ermənistanda və ya Azərbaycanda belə bir görüşlərin keçirilməsi perspektivinə gəldikdə isə potensial olaraq niyə də yox? Düşünürəm ki, gec-tez biz bunu da görəcəyik.